أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على نبينا محمد وعلى آله وأصحابه أجمعين رب اشرح لصدري ويسر لأمري وهل العقدة من لساني يفقه قولي أما بعد diyanet müslüman qardaşlar qarşıda yani miladi təqvimilə 31 iyun 2020-ci il Allah subhanahu təala'nın izniylə Allahın müsəlmanlara bəxş etdiyi ikinci ən əzəmətli gün yani müsəlmanların ikinci bayramı iki bayramından ikincisi olan Qurban bayramı gəlir. O Allahun izni ilə Zilhicce ayının eee onu təsadüf eləyir, yəni qurban təsadüf eləyir iyulun 31-inə. həftənin cümə gününə. Bu bugünkü əlimizdə olan təqvimə görə inşallah o günlərdə daha dəqiq biləcəyik. Yəni ortalama öz hesabımızı bilək dəyərli müsəlman. Bir ilin içində Allah qatında 2 ən əzəmətli gündən biri gəlir. Allah qatında ən əzəmətli gündən biri gəlir. Möhtərəm müsəlmanlar, bunu eee bu başdan, yəni belə erkən xəbər verməkdə məqsəd budur ki, daha doğrusu bu xəbər vermək deyil, siz zətn bunu bilirsiniz. Sadəcə olaraq bir az xatırladaq biri digərinizə ki hər kəs buna hazırlaşsın. Möhtəram müsəlmanlar, hər kəs buna hazırlaşsın. Kimsə e, hansı ehtiyaclarını əsas qoyaraq bundan yayınmasın. Siz bilin ki Allah qatında bu çox əzəmətli gündür. Hər müsəlman həmin günü bayram etməyə çalışsın. İmam Abu Davud'un rivayet ettiği hadiste Resulullah sallallahu aleyhi ve sellem e, Medine'ye geldikte görür ki Medine'liler yani e, yerli halk e, bayram edir. Deyir bu ne bayramdır? Deyir bizim bayram günlerimizdi. Onlar Müslümanlar idi. Resulullah sallallahu aleyhi ve sellem onlara deyir ki İnna Allah kad abdalakum bihima khayran minhuma yawm al adha ve fitr. Hiç şüphe yoktur ki alemlerin Rabbi olan Allah sizin bayramlarınızı bu iki bayramla evaz etmiştir. Bütün bayramlarınızı bu iki bayramla evaz etmiştir. Ramazan bayramı ve Adha bayramı. Bu bayramın adı Adha bayramıdır. Adha. Yəni heyvan kəsmək. Bizdə qurban deyilir. Bu da xalqımızın sözüdür, zərəri yoxdur. Yəni hələ qurban desək də zərər olmaz. Qurban sözünün mənası yaxınlaşmaq deməkdir. Sanki Allah'a yaxınlaşıırıq deyə bucudur. Yoxsa qurban heyvan kəsməyə deyilmir. Bəli, yəni Adha, yəni qurban bayramı da bu iki bayramdan biridir. Möhtərəm müsəlmanlar, həqiqətən bizim bayramımız 2-dir. 3 deyil. Yəni 3, yəni əgər cüməni də bayram saysaq, yəni həftəlik bayram o zaman bu cür olar. Amma bilək ki, bizim bundan başqa bayramlarımız yoxdur. Çünki o bayramları ata-babalar yaradıb, məsələn, üç növrüzü ata-babalarımız yaradıb və araşdırsaq Həmin ata-babalarımız hansı dində olub, o zaman ondan xəzalət çəkərik. O cümlədən yeni il də belə. Bu ata-babalarımız bunu bayram elib ki, onlar dində cahil olublar. Onlar dindən xəbərsiz olublar ki, o ata-babalarımız yeni ili evində süfrəbəziyib. Həmin atamız cahildir. Biz həmin atamızın mı yolunu gedirik? babamızın mı yolunu gedirik və yaxud da ki Novruzu qeyd edən ata-babalarımız. Yəni bizim İslam dövründə bunu edən ata-babalarımız ola bilər cahil olub. Amma əsli bunu başlayan atalarımız ki var, Novruzu başlayıblar. Onlar müşrik olublar. Biz onların mı yolunu davam etdirmək istəyirik? Alemərin Rabbi öz Rəsulunun dili ilə bizə dedi: "Allah sizincin bu iki bayramı seçdi." Məhrəm müsəlman qardaşım Allahın sənin üçün seçdiyi bu bayrama xüsusən hazırlaş. Hələ günü bu gündən hər gün 1-2 manat bir kənarda qoysan, aləmlərin Rəbbi də ona bərəkət verər, çünki sən onun, onun sənin üçün bayram etdiyi günə hazırlaşırsan deyə. Ona bərəkət verər, o da sənə yetər inşallah bu bayramda. Ki sən də Allah yolunda heyvan kəsərsən. Allah yolunda heyvan kəsməyə hər bir ailənin başçısı çaba göstərsin. Çünki Allah Subhanahu taala bu günü çox xoşlayır. Al-Həcc surəsində Allah Subhanahu taala 34-cü ayədə belə buyurmuşdur. Auzu billahi minash şeytanir recim. Və li <Sessizlik> kulli ummetin cealna mansakan. Lizkır Rəsma Allah ı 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 Bütün ümmete biz kurban, kurban kesme emrettik. Onlar için kurbanlık tayin ettik. Biz onlara qurbanlığı təyin etdik ki Allahın onlara yetirdiyi heyvanı kəsərkən Allahın adını onun üzərində zikr etsinlər. Yəni Allah adına qurban kessinlər. Ey insanlar, sizin ilahınız birdir. Birdir ilahınız, yalnız o tek olan ilaha teslim olun. Kim bu değilenlere itaat ettiyse onları müjdele. Burada ve beşşiril muhbitin kesir. Muhbit itaat edenler, yani bu değilenlere itaat edenleri müjdele. Burada ne değildi? Evvelen bizden kurban kesme talep olundu. Sonra o qurbanı yalnız Allah üçün kəsmək tələb olundu. Ondan sonra bizə əmr olundu ki, sizin ilahınız tək olan Allahdır. Bəli, möhtəram Müslümanlar, bizim bir ilahımız vardır. O da Erşə istiva etmiş, Ar-Rahman və Ar-Rahim olan Allahdır. O bizim ilahımızdır. Hər men ilahı Bir Allah olan insanlar qoy bu günü qurban kəssinlər. Yəni Adəha günü qurban bayramında qurban kəssinlər. Ona xüsusən hazırlaşaq, dəyərli müsəlmanlar. Çox diqqətlə buna hazırlaşaq, əsla unutmayaq onu. Bazarmaram, yoxundur deməyək. Bəli, bizim elə qardaşlarımız vardır ki, Allah onlara yardım etsin. Onların qurban kəsməyə həqiqətən gücü yetmir. Amma çalışın bu başdan kimsə o sözü deməyə hazırlaşmasın. Hər kəs çaba göstərib mən bu il kəsəcəyəm desin. Çünki bu günü sənin Rəbbin sənin üçün seçmişdir. Sənin üçün seçmişdir. Eee və həm də bu gün Allah'ın Resulü sallallahu aleyhi ve sellem bu cinsin Ebu Bakır radıyallahu anhu'ya deyir ki İnne li kulli kavmin iden ve haza iduna muttefakun aleyh İmamlar bunu, bütün imamlar bu hadisi rivayet etmiştirler. Dedi ki, ey Abu Bakır, her ümmetin öz bayramı vardır. Bu sırf bize mahsustur. Bu bizim bayramdır. Ey Abu Bakır. Bizim bayram deyəndə o dedi ki, demək istəyir ki, yalnız müsəlmanların bayramıdır. Müsəlmanların dəyərli insanlar. Bu həqiqətən müsəlmanların bayramıdır. Və müsəlmanlar bayram qeyd edərkən yalnız Allahın və Rasulunun tövsiyə etdiklərini etsinlər. Və bayramı da edərkən İslama uyğun şəkildə bayram etsinlər. Yəni Allah Subhanahu taala bayramlara bir ölçü qoymuşdur. Məsələn, Qurbançında müəyyən bir ölçülər qoymuşdur. Qurbanın bayramı qurban namazından sonra başlayır. Yəni heyvan kəsmə prosesi namaz qılındıqdan, yəni bayram namazı qılındıqdan sonra Allahın adı zikr olunaraq kəsilir. Nə müslümanların möhtacı olanlara paylanılır. Bu İslamın bizə öyrətdiyi ədəbdir. Düşünün ki, müşriklərin özlərinə məxsus bayramları var. Məsələn, Novruz kimi e, və ya hətta ki, yeni il kimi bayramlarda fikir verin, orada insanlar yalnız hər kəs özünü düşünür. Öz ailəsini düşünür. Yəni Novruzda insan özü geyinir, ailəsini, övladını geyindirir. Yoxsullarla adiyatı yoxdur buna. Yoxsullarla, yoxsullar üçün bir şey düşünmüyüb, anca özü evi üçün, süfrəsi üçün düşünür. Yeni il belədirl. Hər kəs öz süfrəsini bəzəyir. Baxın müsəlmanın bayramlarına. Qurbanda zəngin insana Allah Subhanahu taala heyvan kəsdirir, yoxsulların qapılarına paylatdırır və o zaman sənin əlin və üstün qurbanıba bulaşmış halda sən günahlardan ağınırsan, günahlarından tənizlənirsən. Baxın buna deyirlər bayram. Bu həqiqətən də müsəlmanların bayramıdır. Yahudilər İmam Abu Davudun rəvayət et, e, qeyd etdiyi rəvayətdə yahudilər belə demişdilər. Men yurid haza racul en yed'u şey'en min emrine illa khalefena fihi. Bu kişi ne istiyor bizden? Hz. Muhammed'i nezere tutarak değiller sallallahu aleyhi ve sellem'i. Biz öz dinimizde ne ettikse bu her bir işimizde bize muhalif olur. Her bir işimizde bize ziddir. Bakın değerli insanlar. Müslümandır budur. Biz Hz. Muhammedin ümmətiyik. Biz onun ardıcıllarıyıq. Biz bütün işlərimizdə Yahudi və Nasranılara, müşriklərə zidd olmalıyıq. Müşrikin bayramında deyil, müsəlmanın tövhid bayramı gəlir. Müslüman buna əl-əl xüsus hazırlansın. Allahun Resulu sallallahu alayhi və sallam qızı Hz. Fatime radiyallahu anha heyvan kəsdirəndə gəlir onu deyir qızım heyvanımı kəsirlər çıx bax deyir ata mən onlara heç bir yardım etməyəcəyəm nəyinə baxıram deyir qızım sən unutma kim Allah üçün qurban kəsirsə o heyvanın başının qanı yerə tökülməmiş yəni başının qanı hələ axdısa yerə tökülməmiş Allah onun sahibinin, onu kəsdirənin günahlarını yerə tökür. Bəli. Sənin günahdan arınmaq üçün böyük bir fürsət qarşısındadır. Nə qədər ona təqribən 1 ay müddəti qalmışdır. Ona hazırlaşaq qardaşlar. İnşallah Allah bizə qismət etsin, əvvələn bu qurbanları həcidə kəsməyi, bütün müsəlmanlara arzu edənlərə onu qismət etsin. Əgər o qismət olmazsa Allah subhanahu wa taala. Yəni onun Zilhicce 1441-ci il 31 iyun il, 2020-ci ilə təsadüf edir. Həm də bayram üzərinə bayram, bir də cümə gününə düşür. Allah subhanahu wa taala bizə qismət etsin. Bütün təvhid əhli, müsəlman bacı və qardaşlarımız onu qurban kessinlər. Vəsalamun aleykum və rahmetullah və bərəkətuh.